Separatçıların liderləri hərbi cinayətkarlar Bako Sakyan, Arkadi Qugasyan və Araik Aruçunyan ələ keçməzdən əvvəl Rusiya sülh məramlılarının bazasında olublar. Bunu Ermənistan Milli Təhlükəsizlik Partiyasının sədri Qarnik İsaqulyan deyib. Onun sözlərinə görə, separatçıların başçılarının hamısı Rusiya bazasında olsalar da orada ələ keçməyiblər. Onları bazada qalmağa, oranı tərk etməməyə inandırmağa çalışdılar. Bir şahid general var. Onlara bildirmişdi ki, çıxsaz qayıtmayacaqsız. Amma kimsə onları inandırıb və Xankəndiyə gediblər. İsaqulyan onları Xocaldan Xankəndiyə aparan şəxsin adını çəkməyəcəyini bildirib. 40-45 dəqiqədən sonra dırnaq arası spiker David İşxanyan da onların arxasınca gedib. Rusiya sülh məramlı kontingentinin rəhbərliyi və əməkdaşları Davidə də getməməyi, bazada qalmağı məsləhət görüblər. Amma o da gedib. Şam yeməyi yeyib, bilyard oynayıblar və getdikləri yerdə tutularaq Bakıya aparılıblar. Araik Aruçunyana gəlincə, İsaqulyan bunun fərqli əhvalat olduğunu qeyd edib. Samvel Şahramanyan bunu bilir. Onun susması məni təəccübləndirir. Araik alver etmək qərarına gəlib, gedib şərab zavodunu satmaq istəyib. Ruslar onu Xankəndiyə getməkdən çəkindirməyə çalışsalar da bundan imtina edib. Orada 10 milyon dollarlıq brendi olduğunu deyib, zavoda gedəndə saxlanılıb.